COVID-19'a karşı vaksin vurdurmak isteyenler neleri bilmelidir? Əvvəlcə siyahıda gösterilen sosial grupa aid olub olmadığınızı müəyyən edin. Kimler koronavirusa karşı peyvend vurdura bilər? Əgər bu gruplardan birinə uyğun gəlirsinizsə, davam edin. COVID-19'a karşı vaksin vurdurmaq istəyirsinizsə, əvvəlcə internet şəbəkəsinə qoşula bilən cihaza ehtiyacınız olacaq. Axtarış bölməsinə randevu.its.gov.az yazırıq. COVID-19 vaksin randevu düyməsini basırıq. Tələb edilən şəxsi məlumatları daxil edirik. Qeydiyyat təsdiqləndikdən sonraki günlər ərzində uyğun tibb mərkəzindən sizə zəng gələcək. Tibb mərkəzində sizdən antikor testi tələb ediləcək. Lakin antikor testi üçün təqribən 100 manata qədər ödəniş etmək lazımdır. Antikor testinin nəticəsi negativ olarsa, müvafiq tibb mərkəzi sizə ödəniksiz vaksin vuracaq.